Bəli, bu gün idi. Saat təxminən elə bu saatlara təsadüf eləyirdi. Gəncənin ilk deməli bombalandığı gün idi. Gəncəyə deməli atəş açmışdı. Hansı ki dünən eşitdik, saxlanılıb həmin separatçıların dırnaqarası rəhbəri. Bax, bu gün həmin hadisələrdə Gəncənin raket hücumuna məruz qaldığı dövrdə şəhid olmuş insanların qanı yerdə qalmadı və bugün həmin şəxs bütün bunlara görə cavab verəcək. Həmin yaxınlarını itirən ailələrin üzvləri, deməli hansı ki şəhid olub ailə üzvləri, həmin ailələrin deməli nümayəndələri bunu tələb eləyirlər. Onların tələbidir ki, həmin şəxs törətdiyi bu cinayət əməlinə görə cavab versin. Bəli, bu gün 4 oktyabrda 3 il əvvəl Gəncə 3 dəfə bir-birindən 20 dəqiqə fasilə ilə raket hücumuna məruz qaldı. Onlardan biri hazırda dayandığım yer idi. Bu yerdən 20 dəqiqə əvvəl isə bura yaxın başqa bir küçə deməli hücuma məruz qalmışdı, terrora məruz qalmışdı. Həmin evdə bir qadın, gənc bir qadın iki gözlərini itirdi. Qonşudakı qadın da bir gözünü itirdi. Həmin vaxt, həmin evin önündən keçən avtomobildə sükan arxasında olan 25 yaşlı Tunar Əliyev həyatını itirdi. 30-dan çox yaralı oldu. Növbəti raket zərbəsi deməli bu məhəlləyə düşdü ki, bu məhəllədə erməni əsilli bir qadın yaşayırdı. Kadrlarda da, görüntülərdə də deməli izləyicilər görüblər. Azərbaycanlılar deməli FHN əməkdaşları onu öz qolları ilə çıxardılar. Burada insanlarla birgə xilas edirlər. Bax, bu gördüyünüz iki otaqlı evdə yaşayırdı. Həmin erməni əsilli yaşlı bir qadın. Və həmin günü Azərbaycan bir insanlıq dərsi keçdi. Daha sonra da 5 dəfə ümumilikdə Gəncə raket hücumlarına məruz qaldı. Bu 5 dəfə də insan tələfatları oldu. Əslində çox raket hücumuna məruz qalmışdı. Onlardan bəziləri göydə zərərsizləşdirilmişdi. Ancaq 5-i böyük dağıntılara səbəb oldu. 4 oktyabrda, 5 oktyabrda, 8 oktyabrda, 11 və 17 oktyabrda. Bütün bu faciə zamanı deməli ümumilikdə 26 dinç sakin həyatını itirdi. 200-ə yaxın yaralı oldu. Bugün həmin şəhidlərimizin ruhu şaddır ki, bu terrorun sifarişçisi, bu terrorda birbaşa əli qana bulaşmış insan Azərbaycan dövləti tərəfindən saxlanılıb və ədalət kürsüsünə nəhayət ki, o əyləşdiriləcək.